Hürmetli dostlar, hürmetli məclis əhli, bir daha her birinizi ateşli salamlayıram. Her bir vaxtı qədəmləriniz dost oyuna, qardaş oyuna qismət olsun inşallah. Bu günler bəli, Göysay yerindəyik, Səadə Şanlıq Sarayında. Qardaş toydu, dost toydu, Allah mübarək eləsin. Və toyumuz çox gözəlliklə qeyd olunur. Musiqiçilərimiz də sağ olsunlar, qeyd etdi ki, bəli, bugün Ziyarxan Kərbəzəlinin rəhbərliyi ilə Ozan Instrumental Ensemble məclisimizdədir. Salamlayıram Ziyarxan bəy. Onu da qeyd etmək istərdim. Dəyərli müğənnimiz Ziyarxan bəy həm də gözəl saz ifaçısıdır. Öz sazı ilə, öz sözü ilə meydandadır. Qonaqlarımızın xahişi ilə elə bu anımızda söz verək Ziyarxan bəyə. Qardaş, xoş gəlibsiniz. Bir daha deyirəm. Arzularını, təbriklərini, bax, o gözəl sazı ilə bildirək cəmi qonaqların, əzlərin şərəfinə. Mübarək olsun deyək. Buyur qardaş. Çalıştım gizledim ondan sırrımı. Sen deme ay aşık Ziyarxan. Onun da kadar var. Allah saklasın kardeş. O hikmetli parmaklarda ay aşık sivne çekil. Kerem'in nalesinde bəm ağlayır sivne çekil. Məhbus günler çekilər de. Kəpənəklər, böcəklər de. Yaxşı bilin ürəklər de. Sevinç yoksa, sevinç yoksa. Qəm nə çəkir, qəm nə çəkir. Özəl bir musiqi gələcək dəyərli sənətkarımızdan. Gözəl bir solo ifası ilə, gözəl bir nəğməsi ilə. Mübarəkdir deyirik. Bəli, təbii ki, qardaşımızın gözəl ifası gələcək. Amma rəqslərlə müdaxilə etməyək. Öz yürək istəyən kimi, öz necə deyirlər, məharətini
bugünkü günde göstersin bu kardeşim.